Salam aleykum, bura Fəqi qəbirxanlığıdır. 44 imamımızın qəbri var, bu təxan arxasındadır. Çünki o tərəfdən icazə vermirlər səhnəyə. Çünki imamlar bunu elə o dövrə də bunları yandırır, indi də yandırır bunları. Başa düşməyən bunları nə istəyirlər imamətdən. Burada əsasən durub şiə əqidəsində olan insanlar gəlir, salam deyirlər imamətə. O arxa tərəfdəki göy günbəzdə Peyğəmbərimizin qəbridir. O tərəfdən görsənir imamlarımızın qəbri. O iki üstdən duranda çünki polislər durublar. İndi gördülər ki, burada izdiham var. Ona görə də başladılar bu fəhlələrə dedilər ki, gəlin güya qəbirlərin böyrünü cəldir. Ki, toz olsun ki, zahmət keçsin. Allah əhl-i beyti düşmənlərinə lənət eləsin.